Balakən bazarında yanğın olub. Yanğın dünən axşam Balakən şəhərində fəaliyyət göstərən bazar ərazisindəki Rasim Hüseynova məxsus ümumi sahəsi 25 kvadrat metr olan dərzi dükkanında baş verib. Yanğının söndürülməsi üçün əraziyə Fövqəladə Hallar Nazirliyinin Balakən rayon dövlət yanğından mühafizə hissəsinin 2 yanğın söndürən maşını və şəxsi heyəti cəlb edilib. Yanğın nəticəsində dərzi dükkanının yanar konstruksiyaları, içərisində olan əşyalarla birlikdə və yanan dükkana bitişik tikilən Kamran Məmmədova məxsus parça mağazasının isə 2 kvadrat metrlik dam örtüyü yanıb. Yanğın zamanı xəsarət alan olmayıb. Yanğın söndürənlərin səyi nəticəsində yanğının genişlənərək yaxınlıqdakı digər ticarət obyektlərinə keçməsinin qarşısı alınıb. Faktla bağlı araşdırma aparılır. 10-12 min dəyərində ziyan dəyib də. Nələr yanıb? Paltar tikən maşınlar, kondisioner, transmatör, ütüm, içeride olan her şeyde, paltarlar, parçalar.